Mən birinci Qarabağ veteranın anasıyam. Xahiş edirəm mənə köməkli gülün. 2014'dan bura süründürürlər apresa məhkəmə. Məhkəmə deyir sənindir, apresa deyir qismən ləğv olunsun. Onun arxasında kim durur? Xahiş edirəm mənə kömək eləyin. Kanalımıza Şirvan şəhər sakini Vəsilə Əhmədova müraciət edərək deyir ki, o 1992-ci ildə Hacqabıl rayonu ərazisində 9 hektar 400 torpaq alıb və 30 ildir ki, həmin ərazidə fermer təsərrüfatı ilə məşğul olduğunu deyir. Lakin torpağı üçün çıxarış almaq istədikdə məlum olub ki, ona məxsus 2 hektar torpaq sahəsini Mirzəyev Əlövsət Maşaoğlu tərəfindən zəbt edilib. Şikayətçi məsələ ilə bağlı məhkəməyə müraciət edib və 2 məhkəmə prosesində məhkəmə onun xeyrinə qərar çıxarıb. Daha sonra isə apellyasiya məhkəməsi qərarın qismən ləğv edilib, işə yenidən baxılması ilə bağlı qərar verib. Şikayətçi 2014-cü ildən məhkəmələrin onu süründürdüyünü və problemin həll edilmədiyini deyir və ölkə başçısı İlham Əliyevə və aidiyyatı qurumlara müraciət edərək kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Əhmədova Vəsilə, yolçu qızı. Yaşayıram Şirvan şəhəri, Məhəmməd Əsədov, ev nömrə 63-də. Mən 93-cü ildə getdim, yer götürdüm əkin sahəsi üçün. Mən 9 hektar 400 torpaq aldım. 30 ildir mən oranı əkirəm, becərirəm. İndi bir dəqiqə fermer təsərrüfatam. Bu halda da işləyirəm, işlədirəm. Amma mənim yerimi istədim ki, mən çıxarış çıxadam. Getdim çıxarış çıxadmağa. Yerimin elə bir mənə yaxın olan qonşu adam şey çıxadıb. Çıxarış çıxadıb, yerimin 2 hektarını zəbt edib. Mirzəyev Əlövsət Maşoğlu kimə arxayındı, nəyə arxayındı, girib mənim yerimin 2 hektarını zəbt edib. Xahiş edirəm, Mehriban xanıma yazmışam, prezidentə yazmışam, müraciət edirəm. 2014-dən bura məhkəmələrdə sürünürəm. 2 dəfə qətnamə çıxıb ki, Mirzəyev Əlövsət Maşoğlu torpağı qaytarsın Əhmədova Vəsiliyə. Mənim torpağımı qaytarmırlar, verirlər icra apresiya məhkəməsinə, apresiyada deyir, qismən ləğv elədim, gən ayırdan şikayətlə, məni futbol topu kimi ora ötürürlər, bura otururlar. Mən olmuşam Qarabağ torpağı, mənim torpağımı qaytarmır. Xahiş edirəm, mənim bu xahişimə, mən Qarabağ veteranı, birinci Qarabağ veteranının anasıyam, xahiş edirəm, mənə köməkli gülün. Mən də yorulmuşam, 70 yaşı mənim var, 76 yaş yoldaşımın var. Torpaq da hal-hazırda yoldaşımın adınadır. Onunla MNC-yi də eləmişəm, mənim adımadır. Amma xahiş edirəm, məni 2014-dən bura süründürürlər. Apresiya məhkəmə. Məhkəmə deyir, sənindir, apresiya deyir, qismən ləğv olunsun. Apresiya deyir, qismən ləğv olunsun. Nə məsələdir, nədir, onun arxasında kim durur? Xahiş edirəm, mənə kömək eləyin. Yalvarıram sizə, mənə kömək eləyin. Mən də kişi xəstəliyə düşüb, infarkt keçirdirib. Mən özümdə əsəbdən əllərim əsir. Bilmirəm, hara deyim, nə qayırım. Baxın, mənim yerimin burasını zəbt edib. 92-ci ildə çıxan arxiv sənədidir. 92-də çıxan arxiv sənədidir. Mənim yerimin buradan 2 hektarını zəbt edib, öz kadastrasına vurub. Xahiş edirəm, mənə kömək edin, yardım edin. O otlacaqsın götürüb. Otlacaq torpağı ilə əkin torpağı eynidir. Mən əkirəm, becərirəm. İndi hal-hazırda taxıl əkmişəm. Taxılım çıxıb. Gəlib baxa bilərsiniz. Mənim yerim 1 il boş qalmayıb. Bu da bax, bu daha. MNC-nin sənədi. Bu pek görüntüsüdür. Bu kadazadın baba da daimi torpaq olmağı yazıb burada. Daimi torpaq olmağı. Görsən, ak qalıb, vura bilmirəm. Mən kadastadan çada bilmirəm yerimi. Torpağım ak qalıb. Ona görə torpağımın 2 hektarı yüklüdür. Yüklüdür mənim torpağımın 2 hektarını oğurlayıb. Mən də aynı gene 17-cində məhkəmədir. Məhkəmədə mən uğur qazanam. Aparisa deyir, qismən ləğv olunsun, ayırdan baxılsın. Ürək 2 dəfə, 3 dəfə aparisa məni qaytarıb, 3 dəfə. Gəlib yoxlaya bilərlər, 3 dəfə qaytarıb. Xahiş edirəm sizdən, kömək edin mənə.